Salam, əziz dördüncülər. Yenidən Azərbaycan dili dərsində görüşdük. Uşaqlar, biz ötən dərsimizdə kainatın sirləri bölməsində Aysel və Kənan mövzusu haqqında danışmışdıq. Aysel və Kənan Lemi ilə görüşdükdən sonra nə baş verdi? Onlar Lemiyə kömək edə biləcəklərmi? Lemi ilə tanışlıqları necə davam edəcək? Və onların düşdükləri vəziyyət böyüklər tərəfindən necə qarşılanacaq? Biz artıq anasının Kənanın yad planetlərlə bağlı fikirlərinə şübhə ilə yanaşdığının şahidi olduq. Bəs necə davam edəcək? Bundan sonra Aysel və Kənan böyüklərin icazəsi olmadan yaxud onlardan gizli şəkildə Lemiyə kömək edə biləcəklərmi? Uşaqlar, biz Aysel və Kənan mövzusunda gözləri böyümək ifadəsini oxuduq. Gözləri güldü, gözləri böyüdü. Bu ifadələri necə başa düşürsünüz? Gözləri gülmək, yəni ürəkdən gülmək deməkdir. Gözləri böyümək isə nəyəsə təəccüblə baxmaq və təəccüblənməkdir. Göz sözü, söz birləşməsi kimi başqa hansı mənalarda işlənə bilər? Uşaqlar, göz sözü bulağın gözü, masanın gözü, evin gözü. Burada artıq göz sözünün çox mənalı anlayışından istifadə edilmişdir. Uşaqlar, Aysel və Kənan, Qəza, bu mövzuların hər biri Yaşıl Gözlü Qız əsərindən verilmiş ixtisarlardır. Və tapşırıq, Leminin yerdə rastlaşdığı ilk adamlarla görüşünü təsəvvür et və yaz. Uşaqlar, özümüzü Leminin yerinə qoyaq. Biz də Lemi kimi başqa planetə, yad planetə düşmüş olsaydıq, bizim insanlarla ilk görüşümüz necə olardı? Bu barədə fikirlərinizi dəftərinizdə qeyd edin. Biz bu parçalar vasitəsilə Yaşıl Gözlü Qız əsəri ilə tanış oluruq. Əsərin mövzusu məhz kainatla bağlı olduğu üçün burada Azərbaycanın məşhur astronomu Nəsrəddin Tusi barəsində sizə bir qədər məlumat vermək istəyirəm. Dinləyəcəyiniz mətnlə bağlı çalışmalar işləyəcəyik. Diqqətiniz məndə olsun. Kimdir Nəsrəddin Tusi? Nəsrəddin Tusi dövrünün məşhur riyaziyyatçısı, hüquqşünası, tarixçisi, filosofu və astronomudur. Məhəmməd Nəsrəddin Tusi 800 il bundan əvvəl yaşamışdır. O, 58 yaşındaykən Marağa şəhərində rəsədxana yaratmış və ulduzları, planetləri burada izləmişdi. Dünyanın hər yerindən Ərəbistan, İspaniya, Çin və başqa ölkələrdən bir çox alimlər Nəsrəddinin yanına gəlib, onun kəşfləri ilə tanış olurdular. Nəsrəddin gənclərin tərbiyəsi ilə bağlı kitab da yazmışdır. Bu kitabda deyilir ki, qızıl gümüşün uşaqlara verdiyi ziyan əfi ilanın zəhərindən daha artıqdır. O yazırdı ki, yüksək vəzifəli qohumlarla və yaxud yaxşı geyimlə loğalanmağın faydası yoxdur. Nəsrəddin uşaqlara peşə, sənət seçmək haqqında faydalı məsləhətlər verib. O deyirdi ki, uşaqlara marağı ilə bağlı, bacarığına uyğun sənət seçmək lazımdır. Mətnimizi diqqətlə dinlədinizsə, indi onunla bağlı sualları cavablandıracağıq. Biri Nəsrəddin Tusiyə aid deyil. Astronomiya ilə məşğul olmuşdur. Biz artıq onun astronomiya ilə məşğul olduğu haqqında eşitdik. Uşaqlar üçün tərbiyəvi əhəmiyyəti olan kitab yazmışdır. Bu barədə biz məlumat aldıq. Lakin 56 il mi yaşamışdı Nəsrəddin Tusi? Biri Nəsrəddin Tusinin məsləhətlərindən deyildir. Var dövlətlə öyünmək insana yaraşmaz. Nəsrəddin Tusi var dövlətlə öyünməyi insana yaraşmadığını tövsiyə edirdi. Çalış həvəsin olan qabiliyyətinə uyğun sənət seç. Mətnimizin sonunu diqqətlə dinlədinizsə, bəli, uşaqlar, Nəsrəddin Tusi bizə tövsiyə edir ki, biz uşaqlara məhz qabiliyyətinə uyğun sənət seçməkdə yol göstərək. Bədxərclik insanın həyatını korluyur. Lakin biz Nəsrəddin Tusinin bədxərclik ilə bağlı hər hansı bir tövsiyəsini oxumadıq. Nəsrəddin Tusi neçənci illərdə yaşayıb?
Biz hazırda 21-ci əsrdə yaşayırıq. Əgər Nəsrəddin Tusi 800 il bundan əvvəl yaşamışdırsa, deməli Nəsrəddin Tusi təxminən 1200-cü ildən sonraki illərdə yaşamalıydı. Yəni 13-cü əsrdə, 13-cü yüzillikdə yaşamalıydı. Və verdiyimiz izahlar əsasına deyə bilərik ki, Nəsrəddin Tusi 1201-1274-cü illərdə yaşamışdır. Hansı sözdə lar şəkilçisi yazıldığı kimi tələffüz olunur? Ulduzlar, planetlər, uşaqlar. Yalnız sonuncu variantda lar şəkilçisinin yazıldığı kimi tələffüz olduğunu şahidi olduq. Uşaqlar, daha bir Azərbaycan dili dərsinin sonuna gəldik. Leminin yoldaşları haqqında hansı təsəvvürləri formalaşdı? Aysel və Kənanın ona göstərdiyi münasibət ona necə yansıdı? Sizcə hal-hazırda Leymi Aysel və Kənan haqqında nə düşünür? Bu barədə fikirlərinizi yazın. Sağ olun uşaqlar. Yenidən görüşənədək. Salam əziz balalar. Ekrana yaxın əyləşin. Bu gün biz sizlə yeni bir mövzu öyrənirik. Gəlin görək, statistik məlumatlar nədir və onların təhlili necə aparılır? Əhalinin ümumi sayı, kişilərin, qadınların, uşaqların sayı, yaşları, əhalinin ayrı-ayrı rayonlar üzrə sıxlığı və s. məlumatlar statistik məlumatlardır. Bu məlumatlar da müxtəlif formalarda təqdim olunur. Cədvəl formasında, barqraf formasında, telqraf formasında və piktogram formasında təqdim olunur. İndi isə gəlin tapşırıqlarımızın həllinə keçək. Cədvəldə 5 nəfər şagirdin 100 metr məsafəyə qaçış üzrə nəticələri saniyə ilə 19, 17, 21, 24, 19 verilib. Göstəricilərdən istifadə etməklə ədədi ortanı, ən böyük fərqi, ən çox təkrarlanan nəticəni tapa bilərik. Uşaqlar, gəlin əvvəlcə cədvəllə tanış olaq. Gördüyümüz kimi cədvəldə birinci şagirdlərin adı və hər birinin 100 metr məsafəyə qaçış üzrə göstərdiyi nəticələr saniyə ilə qeyd olunub. Deməli, Elmir 19 saniyəyə qaçıb, Günay 17 saniyəyə, Sərvər 21 saniyəyə, Kəmal 24 saniyəyə, Zərifə isə 19 saniyəyə qaçıb. Gəlin birinci ədədi ortanı tapaq. Biz ədədi ortanı tapmaq üçün şagirdlərin göstərdiyi nəticələri toplayıb, daha sonra cəmi həmin şagirdlərin sayına bölərək ədədi ortanı tapa bilərik. Bunun üçün gəlin əvvəlcə nəticələri toplayaq. 19, 17, 21, 24, 19. Əvvəlcə nəticələri toplayırıq. Eləyir 100. Daha sonra toplanmış nəticəni 5 nəfər şagird arasında böldüyümüz zaman orta nəticəni tapmış oluruq. 100-ü bölürük 5-ə, eləyir 20. Deməli, uşaqlar 100 metr məsafəyə orta hesabla 20 saniyədə qaçıblar. İndi isə bizdən ən böyük fərqi tapmağımız istənilir. Uşaqlar, biz bunun üçün cədvələ diqqət yetiririk. Biz ən böyük fərqi tapmaq üçün göstərilmiş ən böyük nəticədən ən kiçik nəticəni çıxaraq ən böyük fərqi tapa bilərik. Deməli, ən böyük nəticəni göstərən Kəmal olub, ən kiçik nəticəni göstərən isə Günay olub. Fərqi tapırıq. 24-dən 17 çıxırıq, eləyir 7 saniyə. İndi isə bizdən ən çox təkrarlanan nəticəni tapmağımız soruşulur. Bunun üçün yenə cədvələ baxırıq. 19, 17, 21, 24, 19 və görürük ki, 19 ədədi 2 dəfə təkrarlanıb, deməli, ən çox təkrarlanan nəticə 19 saniyədir. Göründüyü kimi, ən çox təkrarlanan nəticə ədədi ortaya çox yaxındır. İndi isə gəlin növbəti tapşırığımıza keçək. Cədvəldə şagirdlərin 20 test tapşırığı üzrə düzgün cavablarının sayı verilmişdir. Cədvələ görə müəyyən etməliyik ədədi ortanı, ən böyük fərqi, ən çox təkrarlanan nəticəni, ədədi orta ilə ən çox təkrarlanan nəticəni, müqayisəsini tapmalıyıq. Gəlin cədvəllə yaxından tanış olaq. Deməli, cədvəldə birinci şagirdlərin adları verilib.
Daha sonra isə düzgün cavablarının sayı verilib. Adil 9 düzgün test tapşırığı yazıb, Aliyə 17, Bahadur 11, Bahar 16, Cəmilə 15, Dilarə 11, Fərhad 11, Sənan 13, Səbirə 11, Talih isə 6 düzgün cavab yazıb. Gəlin birinci ədəd ortanı tapaq. Dedik ki, ədəd ortanı tapmaq üçün verilmiş bütün nəticələri toplayıb, daha sonra şagirdlərin sayına bölərək ədədi ortanı tapmış olacağıq. Gəlin birinci düzgün cavabların cəmini tapaq. Sonra isə düzgün cavabların cəmini şagirdlərin sayına bölək. 9, 17, 11, 16, 15, 11, 11, 13, 11, 6. Topladıq, nəticə oldu 120. 120-ni 10 şagird arasında bölürük, eləyir 12. İndi isə ən böyük fərqi tapmağımız istənilir. Biz dedik ki, ən böyük fərqi tapmaq üçün ən çox düzgün cavab yazan şagirdlə ən az düzgün cavab yazan şagirdin fərqini tapmalıyıq. Ən çox düzgün cavab yazan şagird Aliyə, ən az düzgün cavab yazan şagird isə Talih olmuşdu. Onların fərqini tapırıq, eləyir 11. İndi isə gəlin, ən çox təkrarlanan nəticəyə baxaq. Cədvələ nəzər yetirsək, görərik ki, ən çox təkrarlanan ədəd 11-dir. Deməli, ən çox təkrarlanan nəticəmiz oldu 11. İndi isə gəlin, ədədi orta ilə ən çox təkrarlanan nəticəni müqayisə edək. Ədədi orta 12-dir, ən çox təkrarlanan nəticə 11-dir. Deməli, 12 11-dən böyükdür. İndi isə gəlin, növbəti tapşırığımıza keçək. Kubların sayına görə hansı modelin, hansı şərtə uyğun olduğunu müəyyən edək. Görürük ki, bizə 5 sütunda yerləşən kublar verilib və digər variantlara da baxırıq, görürük ki, hər birində 5 sütun boyunca yerləşib və hər biri müəyyən bir ədədi göstərir. Gəlin, indi tapşırığımıza baxaq. Ən çox təkrarlanan say 9-dur. Görürük ki, ən çox təkrarlanan nəticə B bəndindədir. Bunun üçün biz gəlin kubları sayaq 7, 7, 9, 9, 9. Deməli, ən çox təkrarlanan nəticə B bəndindədir. Ona görə də birinci tapşırığımıza B bəndi uyğundur. Gəlin ikinci suala keçək. Ədədi orta 5-dir. Biz yenə variantlara baxır və düşünürük ki, ədədi orta 5-dirsə, əgər sütunlar 5 cərgədə düzülübsə, deməli, bu hansı ədəddir ki, həmin ədədi 5-ə böldüyümüz zaman 5 alınıb. Biz bunu tapmaq üçün 5-i 5-ə vururuq, eləyir 25. Daha sonra biz hər variantda olan kubları sayaraq hansının 25 olduğunu tapa bilərik. Və biz saydığımız zaman görürük ki, A bəndində kubların cəmi 25 dənədir. Gəlin yoxlayaq. 6, üstə gəl 5, üstə gəl 2, üstə gəl 4, üstə gəl 8. Bərabərdir 25. 25 böl 5 bərabərdir 5. İndi isə növbəti suala baxaq. Ədədi orta 3-dür. Yenidən variantlara nəzər salaq və düşünək. Əgər ədədlər 5 cərgədə bölünübsə və ədədi orta 3-dürsə, biz ədədi tapmaq üçün 5-i 3-ə vururuq, eləyir 15. Deməli, kublarımızın sayı 15 olmalıdır. Bunun üçün yenə sayaraq tapa bilərik. Və diqqət yetirsək görərik ki, C bəndində olan kubların sayı 15 dənədir. Gəlin, yoxlayaq. 7, 2, 1, 2, 3. Elədi 15. 15-i 5-ə böldük, oldu 3. İndi isə gəlin, ən böyük fərqi tapaq. Ən böyük fərqi tapmaq üçün biz D bəndinə nəzər yetiririk və görürük ki, birinci sütunda 9 dənə kubdur, üçüncüdə isə 1 dənə kubdur. Biz 9-dan 1-i çıxaraq ən böyük fərqi tapa bilərik. 9 çıx 1 bərabərdir 8. Deməli, ən böyük fərq 8 oldu. Uşaqlar, dərslik səhifə 139-da tapşırıqları burada bir yerdə həll etdik. Misal 2-ni evdə siz həll edərsiniz. Sağ olun, salamat qalın. Gələn dərslərimizdə görüşərik. Salam, əziz uşaqlar.
Bugünkü dərsimiz ən qəribə canlılardan biri olan tısbağaya əsr olunub. Yəni, biz tısbağanı həm təsvir edəcəyik, həm də biraz onun haqqında məlumat danışacaq. Tısbağa ümumiyyətlə, əsas fərqi ondadır ki, o evini özünlə gəzdirir. O bədənində gəzdirdiyi evi biz çanaq adlandırırıq. Bu çanaq, uşaqlar onu yan tərəflərdən tamamilə qoruyur, qabaq və arxa tərəflərdənsə o ayağını və başını hərəkət elətdirə bilir. Tısbağaların 328-dən çox növü müasir dövrümüzə gəlib çatıb. Bunlardan ən ağırı, çəkicən ən ağırı 900 kilodur. Amma qədim dövrlərdə elə tısbağalar olub ki, onların ağırlığı 2 tondan 5 tona qədər olub, uzunluğu isə 3 metrədən 5 metrəyə qədər olub. İndi bugünləri çəkəcəyimiz tısbağa biraz animasiya formasında olacaq, yəni biraz şirinlik qatacaq. Onun üçün də uşaqlar, mən gördüyünüz kimi, siz vərəqinizi bölə bilərsiniz. Mən gördüyünüz kimi vərəqimi 4 yerə bölmüşəm. Amma sizə bunu bölməyə ehtiyac yoxdur. Çünki bir rəsmin üzərində siz bütün mərhələləri yerinə yetirəcəksiniz. Uşaqlar, birinci tısbağanın əsas hissələrini götürür. Bu çanaq hissəsidir. Onu görürsünüz ki, yarım dairə formasında çəkirəm. Aşağısını də aval formasında, yarım aval formasında birləşdirirəm və baş hissəsini qeyd edirəm. İkinci mərhələdə mən çanağı çəkirəm, baş hissəsini yenə də bilirsiniz ki, artıq üstündədir və onları birləşdirirəm. Görürsünüz ki, çanağın altından başı çıxardıram və birləşdirirəm. Deməli, üçüncü hissədə uşaqlar, yenə də avalımızı çəkirik, yarım dairəmizi çəkirik, baş hissəsini əlavə edirik və ayaq hissələrini əlavə edirik. Bunun üzərində tamamlama işlərini görəcəyəm. Artıq xəttləri silirəm, mənə lazım olmayan xəttləri. Biraz çanağın aşağı hissəsinə qalınlıq verirəm və bir xətt çəkirəm, paralel xətt çəkirəm və ondan sonra bir dənə də yuxarıdan paralel xətt çəkirəm və üzərində çanağın naxışlarını qeyd etməyə başlayıram. Bilirsiniz ki, onun üzərində təbiət çox gözəl naxışlar canlandırır. Siz o naxışları biraz abstrakt formada eləyə bilərsiniz, yəni eyni çəkməyərək ürəyiniz istəyən naxışları təsvir edə bilərsiniz. Təbiət elə yaradıb ki, bu çanaq onu bütün vəhşi canlılardan qoruyur və keçirik üz hissəsinə. Üz hissəsini çəkmək üçün uşaqlar, mən dedim, anime formasında çəkirik, ona görə bir belə məzəli ağız veririk və gözləri biraz iri şəkildə eləyirik. İri şəkildə eləmək üçün bir dairə çəkdim və biraz başının formasına əyrilik verirəm. İkinci gözünü yarım dairə formasında buradan çıxardıram. Gördünüz, yarım dairə. Və gözün aşağısına üzü bu tərəfə baxır kimi gözlərin qarasını çəkirəm və qaşlar çəkə bilərsiniz. Qaşı da yuxarıdan da çəkə bilərsiniz və sonda biraz ətrafına ot çəkəcək. Bilirsiniz ki, o təbiətdə yaşayan canlıdır, suda və quruda yaşayan canlıdır. Sonra isə günəş əlavə edəcək, artıq bunu biz rənglərindən eləyəcək. Başlayırıq tısbağamızı rəngləməyə. Hər cür rəngdə rəngləyə bilərsiniz, çünki bu anime formasındadır. Yəni, mən rəngarəng tısbağa eləmək fikrim var, ona görə də firuzəyi, ultramarin göy, yəni bənövşəyə çalan göy istifadə edirəm və baş hissəsini narıncı rəngdə eləyəcəm. İndi birinci tünt rənglərini qoyuram, yəni aralarını rəngləyirəm, naxışların aralarını rəngləyirəm. Gördüyünüz kimi tünt rəngi əlavə edirəm, üst hissəsi isə açıq olacaq.
İndi isə aralarına biraz qalınlaşdırırıq. Daha gözəl görsənsin. Biraz yumruluq veririk bu formalara. Təxminən belə. İndi keçirik açıq rənglərə. Firuzəyi rəngi götürüb, açıq firuzəyi orta hissəsini rəngləyirəm. Kənar hissələrinə biraz forma vermək üçün, dairəvi forma, kənar hissələrini biraz tünd firuzəyi rəngləyəcəm. Və aşağı hissəsi. Biz açıq firuzəyini qoyub, tünd firuzəyini götürürük və kənar hissələrinə çəkirik. Əgər qələmdirsə, xahiş edirəm, onu çox səliqəli rəngləyin. Əgər yenə də melkilərdirsə, onu belə tələsik rəngləyib, sonra barmağınızdan yaya bilərsiniz. Və fikir verin, kənar hissələrə mən tündlük verirəm. Bu hissəyə verməyə ehtiyac yoxdur. Qabarıq hissə yoxdur orada. İndi isə uşaqlar, barmağımızdan biraz yaymağa başlayırıq ətraflarına. Ortaya doğru biraz açıqlıq saxlayırıq. Gördüyünüz kimi tamamlayırıq belə işimizi. Çanaq hissəni tamamlayıb, indi artıq ayaqla baş hissəyə keçəcək. Və aşağı hissəyə biraz əl gəzdirik. Bunu əl gəzdirəndən sonra keçirik ayaq hissəyə. Ayaq hissəni mən narıncı rəngdə seçmək istəyirəm. Çünki narıncı rəng firuzə ilə, ultramarin göy rənglə çox tutur. Yəni, gözəl bir kontrast yaradır. Əks rənglər olmağına baxmayaraq, bunların çox gözəl uyğunluğu var. Və baş hissə. İndi isə baş hissəni də rəngləyirik. Orta hissəsini başım biraz açıq eləyəcəm. Yenə də formasını yumrulaşdırmaq üçün, silindr formasını almaq üçün həmişə bir hissəyə açıqlıq vermək lazımdır. O mərkəzdən sağ, sol tərəf ya da ki, mərkəzi olmalıdır. Ona görə biraz açıq narıncı götürürəm və gördüyünüz kimi bir də gözü qətiyyən rəhləmirsiniz uşaqlar, göz hissəsini ağ saxlayan, barmağınızla yenə də səliqəyə salırsınız. Qələmlə rəngləyənlərə barmağı yaymağa ehtiyac yoxdur. İndi isə uşaqlar, götürürəm markeri və yaxud flomasteri üstündən gedirəm. Yəni, anime filmlərində belə üsuldan istifadə edirlər. Mən fikir verin, gözün üstündən getdim. Göz hissəsini bir də ki, onu demək istəyirəm ki, bəzi melkilərin üstündən getmək çətin olur. Əgər parafin olan melkidirsə, onun üzərindən flomaster rəngləmir. Beləcə, qəşəng səliqəylə üstündən gedirik. Əgər rəngli qələmdirsə, heç bir problemsiz, siz bu işi həll edəcəksiniz. İstəsəz, biraz belə caynaqlar qoya bilərsiniz. Və həmçinin o birisi ətraflarında üstündən gedə bilərsiniz. Amma bu da vacib deyil o qədər. İndi isə son işimiz
otları və günəşi çəkməkdir. Günəşi çəkmək üçün sarı rəng götürürük və dairəvi formada günəşi çəkirik və rəngləyirik. Ortasına çox rəng qatmağa ehtiyac yoxdur. Ortasından sadəcə belə açıq saxlayırıq və şüalarını. Şüalarını biraz qalın da eləmək olar. İndi isə biraz da şüaları yayıram. Və sonda otları çəkirik. Otları çəkmək üçün açıq və tünt yaşıldan istifadə edirik. Bəzi yerlərinə tüntlüyü qatacaq. Yəni, kölgə düşən yeri, yarpaq da həmçinin uşaqlar bir tərəfdən kölgədə qalmalıdır. Günəş ışığı bir tərəfdən düşür deyə. Yarpağın bir tərəfinə soyuq yaşıl rəng qatırıq. Yəni, biraz göyə çalan yaşıl rəng qatırıq. Səmanı mavi rəngləyə də bilərsiniz. O daha çox gözəllik qatar rəsminizə. İndi isə son işim biraz da yaşlı bəzi yerlərdə çoxaltmaq və işimi tamamlayıram belə edilən. Az müddət ərzində çəkdiyimiz rəsim bu qədər. Günəşə də həmçinin göz qaş da qoya bilərsiniz. Bu da daha rəsminizə şirinlik qatar. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.